diye çıktı meydana vuruştu. Yoruldu İmam Hüseyin, o kadar yoruldu, bir anlık istedi diyansın. Düşmən o tərəfdən daşı götürdü, attı. Düz gəldi İmam Hüseyin Aleyhisselamın alnına deydi. Alın qanla doldu, gözlərinə töküldü. İmam Hüseyin köynəyin qaldırdı qanın silə. Köynəyi qaldıran kimi hərmələ oradan üç şöbəli oxu attı. Ox gəldi battı İmam Hüseynin sinəsinə, İmam Hüseyin yıxıldı yerə. Abdullah dözə bilmədi, qaça qaça gəldi. Gəldi gördü şimr əlində qılınc, İmam Hüseynin başını kesmək istəyir. Dedi qoymaram əmimin başını kesəsən, əlini verdi qabağa. Uşağın qolun kestilər, uşaq qışqırdı, əmi qolum kesildi. Hüseyin aldı uşağı qucağına, bala sən niyə gəldin bura, Zeynəb gə götür balanı. Zeynəb qaça qaça gəldi, qardaşım vay, qardaşım vay. Ələ lənətullah, ələl qovmiz zalim.